yaxınlarda aranız necədir? Çox yaxşı. Doğrudan. Bəs niyə bu yaxınlarda sənin verişində idi? Nə qədər ağladı? Mən də yığmışam ona ki, ay Göhər, niyə ağlısan? Telefonda o da ağladı, mən də ağladım. Hə, yəni çox təsir elədi. Sağ olun. Amma mən güya eşitmişəm ki, güya ki, sizi bir yerdə çağırmırlar verilişə. Yəni şərt qoyursunuz ki, ya olsun, ya mən. Onu siz demirsiniz, bilmirəm. Mən qoymuşam o şərti. Ha, siz qoymuşsunuz. Amma xoşlayıram da siz düzün danışmağınızı görə. Niyə elə şərt qoydunuz? Toyda da olmuşuq. Toyda ev yəsi, yəni getdim gördüm ki, Göhər xanım oradadır. Ev yəsi dedi ki, istəyirəm bir yerə ifa eləyəsiniz. Bu indi toydur da, burada biraz finansalı söhbət var. Orada danışmadım. Ancaq çəkilişdə alınmır. Hərdən deyirəm, ay Göhər, imkan vermirsən mənə toyda. Şey, çəkilişdə. Çəkilişdə adam danışa bilmir. Toyda nəsə deyə bilərəm ki, belə deyir ki, əş akord tuturam, sən də çal dağıdıram. Mən axı qarmon akord verməz. Yəni ki, düz gəlmir də. Belə danışıq, zarafata da salırıq. Görəm, yox. Amma çıxmırsınız ondan bir efirə çıxmaq. Yox, İraq olsun, demirəm belə. Yox, yalnız başa düşürəm. Hə, deyirəm ki, ay Göhər, gəl efirə çıxmayaq bir yerdə. Bu danışmaqda sizə imkan vermir, yoxsa çalmaqda sizə imkan vermir? İnanmaram ki, danışmaqda... Çalğıda, çalğıda. Çalğıda. Gölgədə qalır.